Mama. Mama. Bəli. Kömək lazımdır, gəlim. Yox, kömək lazım deyil, sağ ol. Yaxşı da mən otağım deyə. Xidmətkarız var da, təmizlər, nə köməki? Nə oldu mama, bir şey dedi. Yox, sən işində ol. Yaxşı da mən otağım deyəm. Kömək lazım oldu denə. Bir işin ucundan tutsaz ölərsiz. Vallahi Vəli sən bir şeylər orada deyirsən. Bir şey demirəm, balam canı. Elə bil özgəyə bir də tarif eləyir, gəlimdən al çəkdi. Mama nə deyirsən bax? Yox, xas bir işim yoxdur, özüm elərəm. Mən buradan rədd oluram, dalım sürə danışırsan. Bir şey lazımdır denə. Sən get işi gör qızım, bir şey lazım olsa deyəcəm. Hətmən bir iş olsa mənə de ha. Allah məni öldürsün, canım qurtarsın sizin əlinizdən. Aha gördüm. Ver mən çəkəcəm. Yox, özüm çəkərəm. Yaxşı bax qoymayacaqsan mən çəkəm. Niyə altdan-altdan danışırsan? Mama olanda biləcəksən.